Selamünaleyküm. Qutarsan videomuza hoş geldiniz. Bu gün sizlərə yeni aldığım mikrofonun BM8-in qutarsanını eləyəcək dostlar. BM8-də video çəkdim, yəni videosunu çəkdim, yəni video çəkdim. Cümlələr quramadım. BM8-də Minecraft videosu çəkmişəm. O hal-hazırda render olunur, yəni kompüterdə. Təzədən qabına qoydum, yəni BM8 mikrofonu. İndi təzədən yəni qutu açılımını eləyəcəm. Yəni sizə bir şey var, şeydən. Yəni təzə almamışam, bir dənə adamdan aldım, Lollapop-dan aldım. Uyğun qiymətə tapdım deyə aldım. Yəni internetdə baxdım. Elə həmin qiymətə gəlib çıxdı. Yəni mən həm AliExpress-dən sifariş versəydim, həmin qiymətə gəlib çıxacaq idi. Yəni bu, yəni fikirləşsək ki, dolların qiyməti qalxıb düşürsə, bu mikrofon da qiyməti qapçıcı, amma mən indi hal-hazırda qiyməti ilə aldımsa, yəni gözəl qiymətə aldığımı fikirləşirəm. Yəni belə üçüncə bir şeylər yazdıq, lazım deyil, unutmayaq. Mikrofonumuz burdadır, bir dənə pop filtri var, şunurları var, yəni bir də ki, işdir, yəni tam yoxlamışam, yəni istəyir də yoxlamışam, təstəsində eləyəcəm. Burada bir tripod, əgər tripod, mənim tripodum yoxdur, almağa fikirləşirəm. Yəni hər iki tripod kimi istifadə elədiyim bir şey var, onu da göstərərəm sizə. Siz də yəni eləyə bilərsiniz elə bir şey. Bu var, yəni bunu mikrofon bura taxırıq, bura qoyuruq, yəni burdan da tripoda bağlanır, burdan da yəni tripod istəyim kimi istifadə edə bilərik. Hal-hazırda bunu çıxaraq əlin tam ötürü. Bəli dostlar, davam edirik. Mikrofonu krokdan çıxardım, yəni indi burada BM800 mikrofonumuz buradadır. Deyəm, ehtiyatdan çıxarabilsam, çıxarabildim. Videolar dostlar böyük görürsən, amma balacadır, yəni çox da balacadır, amma balacadır, yəni mən böyük fikirləşirdim BM800. Adam gətirdi, metroda götürdüm, yəni adam gətirdi, çox balaca çıxdı, dedim bu nədir, elə dedim aladılar, amma balacaymışdı orada, yəni balacadır. Kiçikdir, yəni ölçü boydur, ölçü boyun üçün, amma gözəl səs yazır, yəni qiymətinə dəyər. İçində də gördüyünüz üçün, bəlkə görürsünüz, burada böləndiyinə şey var, mikrofon yeri var. Bu mikrofonumuz, burada pop filtrimiz var, pop filtri də xoşuma gəldi, gözəl pop filtri, yumuşaq pop filtri, yekə pop filtri, gözəldir. Bunu bayaqlar danışırdım sizə, gördüyünüz üçün belədir, burada rezinləri var. Bunu tripod böyük ehtimal alsam, onu tripod alaram, pul yığaram, yəni yeni tripod üçün. Amma pul yığmaq biraz həvəs qalmıyor artıq pul yığmağa. Burada da şunurlar var, şunurları təzdən yəni yerinə qoydum. Yəni video çəkdim, yəni BM800-dən. Bunu indi birləşdirək, bunu açın şunurlarını. İndi bağladım, yeni açıram. Yəni bunu açaq. Şunur çox uzun, yəni o da mənə sərf eləyir, yəni şunur 2 metr deməkdir, 1.50, 1.60 bəlkə uzunluq olar. Pop filtr getdi, pop filtr cabıra, pop filtrimiz getdi. Şunur yəni uzundur. İndi bunu mən birləşdirim dostlar, videomuza oradan davam edəyərik. Birləşdirəndən sonra kompüterdəki vəziyyətini göstərəcəm sizə dostlar. Oradan biz davam edəyərik, odaqlan kamera. Oradan biz dostlar davam edəyərik. Bəli dostlar, gördüyünüz kimi video davam edir. Burdan səsimi yazıram dostlar. Mikrofon qoşuldu kompüterə. Heç bir, yəni heç nə də istifadə eləmirəm. Hal-hazırda audio stü səsimi yazır. Videonu səsimi bir belə baxa qulaq astıracağam sizə. Bir də ki dostlar, səsimi render şey eləyəndən sonra, yəni o arxadakı səsləri azaltdıqdan sonra sizə qulaq astıracağam. Yəni indi dostlar dayandırım, sonra siz qulaq asın, sonra mən təzədən danışacağam. Bəli dostlar, gördüyünüz kimi video davam edir. Burdan səsimi yazıram dostlar. Mikrofon qoşuldu kompüterə. Heç bir, yəni heç nə də istifadə eləmirəm. Hal-hazırda audio stü səsimi yazır. Videonu səsimi bir belə baxa qulaq astıracağam sizə. Bir də ki dostlar, səsimi render şey eləyəndən sonra, yəni o arxadakı səsləri azaltdıqdan sonra sizə qulaq astıracağam. Yəni indi dostlar dayandırım, sonra siz qulaq asın, sonra mən təzədən danışacağam.